diye izleyek görüntünü. Bakın burada çıkırlar. Müşfik Bey ilə deməli Fəzilə xanım çıxır. Görürsünüz burada. Mənim səsimi verirsiniz də. Bu Fəzilə xanım, bu da Müşfik Bey'dir. Onlar gəlirlər, pilləkəndən endilər və getdilər. Davam edək. Gedirlər. Burada artıq onlara yaxınlaşır iki qadın. Davam edin. Deməli, burada mənə bir diqqətlə, burada görürsünüz, burada iki xanım yaxınlaşır. Burada saxlayın, saxla. İki xanım görüntüdən çıxmayın. Müşfik Bey, kim idi onlar? Xoş gedim xanım, onların maska var idi üzündə, papağı da qoymuşlar gözünün üstündə. Bu ser palto giyinən qadın var. Aha. O mənə dedi ki, olar sən bir dəqiqə, dedim bəli. Qatdı mənə ki, Sveçdən bir nəfər sizinlə danışmaq istəyir. Bəs kim, biz Şəbnəmi də gətirdik, Şəbnəmin oğlunda. Amma ata stop eləsin verilişə. Yəni siz? Stop eləsin, bəli. Verilişə eləsin, çıxsın. Mən buna qatdım ki, sən indi Famil Məliyin nağıllarını danışsan mənə. Buna belə dedim, mənə qatdı ki, yox, onu da gəl bura, bir dənə, sən gəl bura. Mən də getdim, buna dedim, gəlmə, mən həqiqətən özümdən qorumam. Dedim, qadındır, bunu vurarlar. Mən dedim, sən gəlmə, çəkil dalıq. Mən dedim, hara edək? Qatdı ki, maşının yanına. Gəldim, maşının yanına çatanda bir dənə də qadın çıxdı. Bir dənə də qadın çıxdı, salam, salam. Dedim, eşitirəm. Dedi, olar, oturasan maşına, sənə işimiz var. Dedim, sən mənlə nə işin ola bilər? Sən kimsən? Mən gəlmişəm verilişə, oturmuşam, balamı da xoş qədəm xanımdan alıb gedəcəm. Mən bunu demişəm. Qatdı mənə ki, yox, olar, sənə uşaq verməyəcək. Sən gəl biz deyənə bax, verilişə stop elə çıx, biz sənin uşağı gətirək. Mən də buna qatdım ki, sizi familindən Elvin yollayıb bura. Yox, yox, orada vəkil var İsveçdə, o yollayıb bizi bura. Dedim, ged o vəkilə denən pılında saxlasın özünə, geçsin işi ilə, gücü ilə məşğul olsun. Yəni, mən başa düşə bilmirəm. Deməli, vəkilin sizə yazığı gəlir, amma sizin öz qohumlarınız, Elvinin və onun anasının sizə yazığı gəlməyir. Məsələ burasıdır da bunu... Yaxşı, bu qadınları tanımadınız siz? Xeyr, xoş gedəm xanım. Siz o qadın niyə sizcə üzünü bağlamışdı, yəni... O qadınlar, xoş gedəm xanım, mən oradan tez-tez keçirəm. O familin işlədiyi yerdə o xadimələrdir. Mən buradan onlara da səslənirəm. Başa düşmədim, aman Allahım, o qədər cəsarətli. O xanım, o qadının biri buradan pilləkənlərdən düşdü axı bunun arxasınca? Yox, o yox. Sən mənə fikir verin, o qadın yox, bax, edə deyanıb, bax, seyri paltı orada. O maşında kişi var idi, yoxsa elamız qadın idi? Qadın idi. Sükanda da qadın olub. Sükanda oğlan idi, çavan oğlan idi, saqqallı. Hə, o soruşmasın. Maşında ki, yarı yox idi. Nömrəsini götürdün mü o maşını? Dəyək yadımda qalmadı, mən onlarla ağızlaşdım. İndi, ay Cavit mənim, indi hər halda əgər burada hər tərəf kameradırsa və xoş gedəm, o iki qadını da tapacaq. Xoş gedəm xanım. Bəli, mən inanıram xoş gedəm xanımına ki, siz bunu da taparsınız. Bunu maşına basmaq istəyiblər, aldadıb, uğrasınlar. Həmin maşın nömrəsini dərəlməyən eli vermək lazımdır. Və eyni saatda, əziz tamaşaçılar, bu təkcə bu ailənin başına gəlməyib. Eyni saatda İsveçdə bizim yanımızda olan Şəfəq xanımın qarşısını iki Afrikalı, Afrika kökənli iki şəxs kəsibdir. Və Şəfəq xanıma deyibdir ki, sən çox irəli get. Yəni, burada eyni saatda baş verib iki prosesin ikisi də. Biri burada bizim efirdən çıxanda ata ilə ananı zorla maşına mindirmək istəyən iki qadındır. Biri isə, deməli, İsveçdə Şəfəq xanıma iki Afrika kökənli şəxsin. Yəni, burada hər halda maşına sizi qoymağa cəhd ediblərsə, deməli, burada nəsə bir şey var. O sizi aparıb, sizin başınızı sığallamaq üçün aparmır. Sizin həyatınız təhlükədədir. Və konkret şübhələndiyiniz şəxslərlə bağlı hüquq mühafizə orqanlarına müraciət etməlisiniz. Mən artıq Sumqayı şəhərində eləmişəm, rayonumuzda eləmişəm. Mənim ailəmin başından bir tük gedərsə, hər kəs bunu bilsin. Famillə Elvin birbaşa cavab deyildi. Mən... Maşın müəyyən olunmalıdır, onunla bağlı müraciət olunmalıdır. Qoy hüquq mühafizə orqanına, xüsusilə polis orqanları onu tapıb gətirsin. O maşında kimliyi, şəxsiyyəti müəyyən olsun, o qadınların şəxsiyyəti müəyyən olsun, o qadınlar nə niyyətlə buna yaxınlaşıb, hansı məkirli niyyətləri vardır, açıqlayacaqlar onlar.
Özə Xoşgələn xan, mənə deyir ki, sən çəkil qırağa, biz yoldaşı yollayacaq İsveçə. Kimi? Fəzilə xanım. Hə, mən gene ona qayıtdım. Tam mikrofonu verməyə, tam gücünüzlə məşğul olun, məndən aralı durun. Bəli. Bir də deyir ki, nömrəni ver. Mən də nömrə deyəndə Müşüq nömrəsini verdi. Yox, sən ver, sən aparardı. Mən də deyirəm, bütün günü mən yoldaşımın yanındayım. Nə vaxt zəng eləyir, problem yoxdur. Mən nə əlaqəsi? Sizin nömrəni istədim. Nömrəsini isə, hətta mən nömrəmi verdim. Dedim, famil mənim bu nömrəmi bilir. Amma ala birdən dedim, gözləri görməzdi. Onun başı beyni quruyub dedim, özü bilir nəyə görə quruyub. Ala birdə verim nömrəmi. Familin sözü varsa mənə zəng eləsin ya da Efirə bağlanmasın. Xoşqədəm xanıma zəng eləsin, bu sözləri desin Xoşqədəm. Deyir, Xoşqədəm xanıma çıxmayın, deyir. Onlar hamısı deyir, beləcək şayət. Onlar sizi eləməyəcəklər. Biz belə tezliklə onlar sizi işə həll eləməz. 2 il müddət vaxt verin bizə. Biz sizin uşağınızın cənazəsini də gətirəcəyik. Ona görə mi? Mənim fikrimdə Raufun yeri müəyyən edildikdən sonra Rauf gecə ilə qaçdı İsveçə. Dünə, keçən həftə Rauf buradadır və yerini müəyyən ediləndən sonra Rauf İsveçə qaçıb, əziz tamaşaçılar. Niyə qaçırdı? Bəli. İşlərini bilirlər də Xoşqədəm xan, ona görə hamını qaçırdılar. Xoşqədəm xan, mən əvvəldən demişəm, bax bu gün də bu xalqın qarşısında, sizin qarşınızda deyirəm. Necə ki, Elşad dedi ki, anam öldürülməyibsə, sən eləməmsənsə, başımı qoyacam, ah Xoşqədəm xanın əlinə. Mənim balamın ölüm sifarişini verib famil, Elvinlə Agündə öldürüb.